Ну що ж, а зараз вже офіційно. Деокупація Луганської області розпочалась. Украина Силахлы Кувелеры Луганск вилайетində 7 яшайыш мәнтегесini işğaldan azad edib. Мәлуматы Луганск вилайетinin hərbi administrasiya rəhbəri Sergey Qayday yayıb. Azad edilən Novolyubovka, Nevskaya, Grekovka, Novoigorovka, Nadiya, Andreyevka, Stilmahovka kəndləridir. Qayday bildirib ki, Ukrayna ordusu qeyd olunan yaşayış məntəqələrini bir neçə gün əvvəl azad etsə də, məlumat yalnız kəndlərdə təmizləmə işləri başa çatandan sonra açıqlanıb.